Yani eşarilerde kaynak, maslar dediğimiz şey əqildir mi, yoxsa Quran ve sünnettir mi? Bilirik ki, bugünlerde selefiler bu meselelerde de eşariler reddiye verirler. Ve deyirlər ki, eşarilerde kaynak ve belə deyirlər hatta maslar, maslar uttalaqi nedir? Ağıldır, Quran ve sünnet değildir. Bunu iddia eden bir selefi eşarilerin mektebini başa düşmemiştir demektir. Niye? Biz bilirik ki, biz bir məzhəbə tabiq, biz bir məzhəbi təqlid edirik. Biz bir məzhəbin, yəni təqlid etdiyimiz məzhəbin fətvalarını öyrənmək istədiyimiz zaman, məzhəbi öyrənmək istədiyimiz zaman böyük kitablara müraciət etmədən öncə kiçik kitablara müraciət edirik, ondan öyrənirik. Niyə? Çünki bizə kiçik kitabları bir şeyh usulü ilə bərabər öyrədəcək və ondan sonra biz yavaş-yavaş mərhələ-mərhələ böyük kitablara keçəcəyik. Əgər biz birbaşa böyük kitablara keçsək, biz burada, yəni məzhəbdə xəta etmiş olarak. Niyə? Müəllifin dediyi şeyi başa düşmərik, müəllifin sözündən, ləfsindən başqa bir şey başa düşərik, yəni muradının xaricində bir şey almış olarak. Eyni şəkildə bugün sələflərin etdiyi şey də belədir. Bunlar muhaqqiq əşhərilərin əlində əşhəri əqidəsi almadıqları üçün, əşhəri əqidəsini bunlara başa salan olmadığı üçün, sadəcə sələfi zihniyyətində olan şeyhlər, Əşarilər rəddiyə yazdıqları üçün bunlar da elə bilirlər ki, onların yazdığı rəddiyələr əşarilər haqqında doğrudur və oradan alırlar və əşarilərə rəddiyə verirlər. Məsələ nə məsələdir? Mastarut tələqqi və ya mastar dediyimiz hökmü alacağımız qaynaq Quran və sünnətdirmi, ağıldırmı? Əhl-i sünnət məktəbləri arasında, etiqad məktəbləri arasında ixtilaf yoxdur ki, əqidədə hökmü alacağımız, hökmü ispat etmək üçün alacağımız qaynaq Quran və sünnətdir. Əsr olan. Əgər bir sələfi iddia edirsə, əşarilər qaynaq olaraq nəyi alır? Ağıl alır deyə sələfi iddia edirsə, bu əşarilərdə bir neçə şeyə ziddir. Birincisi, İmam Əşari rəhmətullahi aleyhin öz sözünə ziddir. İmam Əşari rəhmətullahi aleyh deyir ki, biz Allah subhanahu və teala'nın sözü olsun, Peygamberimiz sallallahu aleyhi ve sellemin sözü, o söz ki, güvenli raviler onu bize ispat etmiştir, tespit etmiştir. Yani güvenli ravilerden bize gelmiş olan rivayetleri biz özümüze əqide olarak alırıq. Ve bu meselede de diğer eşari alimler İmam Eşari rahmetullahi aleyhe muhalefet etmeyiblər. Bəs ümumi olarak ediblər mi? Bəzi cüz'i meselelerde ihtilaf ediblər. Bu, İmam Əşariyə müxalifət demək deyildir. Cüz'i, iştihadi məsələlərdə müxalifət ediblər. Yəni, birincisi nədir? İmam Əşari rəhmətullah aleyhinə deyir, biz Quran sünnəti alırıq, sahabənin icmasını alırıq. Kitablarında var bu. İkincisi, bir sələfi deyirsə ki, Əşarilər əqidəni ağılla ispat ediblər, bu Əşarilərə başqa bir qaydada ziddir. Hansı qayda? Biz bilirik, ümumiyyətlə, hər kəs bilir ki, əşarilər bir məsələyə, məsəl üçün buna bir məsələ deyək, bir məsələyə hökmü şəriət, yəni Quran və sünnət gəlib buna hökm verdikdən sonra verir. Quran və sünnət gəlib buna hökm vermədiyi müddətcə əşarilər bu şey haqqında hökm vermirlər. Hal belə ikən, necə olur əşarilər əqidə məsələsində Quran və sünnət gəlmədən ağılları ilə bir şey hökm vermiş olsunlar? Bu, ümumiyyətlə, əşarilərin qaydalarına da zidd olur. Bundan əlavə, mastar dediğimiz şey, mastarut tələqqi. Sələfilər əşarilərdə bir şeyi gözdən qaçırdılar. Nədir? Bizdə iki məsələ vardır. Bir mastarut tələqqi, mənhəc də deyə bilirik. Mənhəcul tələqqi, yəni hökmü alacağımız qaynaq. Bir də mənhəcul istidlal, mastarut tələqqi və mastarul istidlal və ya mənhəcul tələqqi və mənhəcul istidlal. Nə deməkdir? Deyirik ki, biz əqidəmizi Quran, sünnət və sahabənin icması ilə ispat edirik. Əqidə haqqında hökmü onunla veririk. Bunlar nədir? Mastarut tələqqidir. Yəni, əqidəmizi ispat etmək üçün alacağımız qaynaq. Quran, sünnət, sahabə icması. Sahabələrdən gəlmiş olan rivayətlər. Mastarut tələqqi. Bunu ağlımızda tutaq. Sələflər deyir ki, əşarilərdə mastarut tələqqi nədir? Ağıldır. Xeyr. Bizdə mastarut tələqqi ağıl deyil, mastarul istidlər ağıldır. Nə deməkdir? Bu bizim əqidəmizdir, məsəl üçün. Bu bizim əqidəmizdir. Biz bunu Quran-ı sünnətdən ispat etmişik, hökum vermişik. Burada yeni birisi, yeni müsəlman olan birisi və ya hələ müsəlman olmayan birisi gəlib. Məntiq elmi ilə məşğul olan, fəlsəfə ilə məşğul olan İmam Əşari rəhmətullahi aleyhin zamanında da bilirsiniz ki,
məntiqlə məşğul olan, fəlsəfə ilə məşğul olan mötəzilələr var idi, başqa firqələr var idi. Ona görə bu bizim sabit Quran və sünnətlə isbat etdiyimiz əqidədir. Bu da ya yeni müsəlman olmuş, beynində şübhə olan birisidir və ya hələ müsəlman olmamış, sadəcə biz gəlib bizim əqidəmizi öyrənmək istəyən birisidir. Gəlib, deyir ki, siz bunu Quran və sünnətlə isbat etmişsiniz. Biz buna nə deyik? Quran və sünnətlə isbata nə dedik? Yadımızdan çıxarmayaq. Mənhəcut təlaqqi. Quran və sünnətlə siz bunu isbat etdiniz. Amma mənim ağlıma bu yatmır. Bu deyir ki, şübhəsi var. Mənim ağlıma bu yatmır. Bu ağınla buna ziddir. Ağınla buna ziddir. Biz də mənhəcul istidlal deyərək, onların usulünə bənzər, onların usulündən istifadə edərək bir usul istifadə edirik. Deyirik ki, bəli, biz bunu Quran və sünnətlə isbat etdik. Sən isə gəlirsən və deyirsən ki, mənim ağlım bunu kəsb etmir, ala bilmir. Gəl indi mən sənə ağıl yönü ilə danışım. Buna nə deyirlər? Mənhəcul istidlal, sabit olmuş bir hökmə ağıl ilə dəstək verir. Mənhəcul istidlal, sən ağlınla bunu rədd edirsən, gəl mən sənə ağıl ilə bunun doğru olduğunu ispat edim, deyir Əşari ilə. Bu nədir? Quran və sünnətlə ispat etdiyimiz əqidə mənhəcul təlaqqi ilə ispat etdiyimizdir. Ona ağıl yönü ilə dəstək verdiyimiz mənhəc isə mənhəcul istidlaldır. İki mənhəcimiz vardır burada. Bu, Əşarilərin bu yolda tutduqları bir mənhəcdir. Ona görə də nə deyirik? Əşarilərdə ağıl naslara, Quran və sünnətə hakim deyil, əksinə Əşarilərdə ağıl Quran və sünnətə xadimdir, yəni xidmətçidir. Quran və sünnətin ispat etdiyi bir şeyi biz ağıl ilə dəstəkləyirik. Elhamdülillah.